Seyrettim ağacın dolma yerini, bir de çiçeği kalıp kanı çiçeğler, onun kızıl reyli geçeylerini, yayları töküptür ya da küreyler. Mənim uşaqlığım bu evdə keçib. İndi hər Novruzda mən bu evə gəlirəm və düşünürəm. Novruzun yaranma səbəblərinin başında təbii ki ağır qış, sərt qış keçir və o insanlar bezirlər və qida çatışmır, yemək yoxdur, ümid yoxdur, hər tərəf soyuqdur, isinmək üçün odun və s. bunlar çatışmadığına görə yazın gəlişini daha təmtəraqlı, daha gözəl qeyd edirlər ki, deməli o il, o fəsil onlar üçün xeyir gətirsin, bir bərəkət gətirsin və bu mifoloji bir təsəvvürdür ki, yazı xoş qarşılayarkən, yazın gəlişini müəyyən ayinlərlə, mərasimlərlə qarşılayarkən o fəsil, o il daha uğurlu gələcək. Çünki qədim türk inancına görə Novruz yeni ilin başlanğıcıdır. Novruzun tarixi çox qədimdir. Tarixi mənbələr onu göstərir ki, Cəmşidin vaxtında Kiştadiyanlar sülaləsinin padşahı olan Cəmşidin vaxtında birinci dəfə olaraq Novruz qeyd olunub. Kiştadiyanlar sülaləsinin tarixi ümumiyyətlə Avropalıların, xüsusən Herodotun başqa tarixçilərin əsərlərində qeyd olunmadığı üçün bunun tarixi də dəqiq deyil. Yəni, Əhəmənilər var, amma Əhəmənilərdən qabaq hansı sülalələr olub, o tarixdə yoxdur. Ona görə də biz onun dəqiq hesabını bilmirik, ancaq bu təxminən bir 8000-9000 il bundan öncəyə gedib çıxır bu tarix. Və Cəmşidin vaxtından qəbul olunmasını və Azərbaycanda ilk dəfə keçirilməsini Əbu Reyhan Biruni qeyd edib. Çünkü mi üstüme
şefey sat, şefey sat. Gel benim köylüme bir yol aç, bir yol aç. Gün kimi üstüme şefey sat, şefey sat. Gül gülüm gülsün çemenler, ay Ceren sevgilim. Gül açsın güller gülşenler, mehriban sevgilim. Sevinsin gelden sevenler, her zaman sevgilim. Eşkimiz kazan bilmez bahar olsun. Bahar olsun. Alo, bəli, kimdir? Mənəm, qonşunuz Vüsalə. Hə, Vüsü, buyur. Bayramınız mübarək. Sizlə belə. Günay, bugün qapınızı pusmağa gələcəm. Yaxşı sözlər danışın, ha. Baş üstə. Hə, sağ ol, sağ ol, Vüsü, sağ ol. Bugün mütləq yaxşı sözlər danışmalıyıq. Qapı pusu adətinə bəzən qulaq falı da deyirlər. Yenə də burada qədim insanın inanc sistemi, dünya görüşü öz əksini tapır. Çünki inandığı bir şey üçün, niyyət üçün qulaq pusur, qapı pusur və orada eşitdiyi sözə, o ifadəyə görə də öz niyyətini yozur və bunun sadəcə bir əlaməti, bu səbəb ola bilər ki, insan özünə təsəlli tapır, özündə təsəlli axtarır və bunu da müxtəlif mərasimlərlə, eyni zamanda da qulaq falını, qapı pusu ilə eləyirlər. Hər kəs ürəyində bir arzu tutur və Novruz ərəfəsində qulaq falı deyilən bir demək, əməliyyat var, onu icra edir. Bu vaxtı mütləq güzgü götürmək lazımdır özündən və eşitdiyin ilk sözü, əgər bu xeyirdirsə, təsəvvür edirsən ki, bu güzgüdə əks olundu və gələcəkdə inşallah sənin üçün xoş bir məqam yaranacaq o sözdən. Yəni, ürəyində tutduğun arzu həyata keçəcək. Yox, əgər xoşa gəlməyən arzusu, onu elə bir ki, proyeksiyasının başqa yeri yönəldirsən ki, o sənə aid olmasın. Eşitdiyin o pis söz, bəd söz, sənin nəzərdə tutduğun yaxşı xeyir əməlin qarşısını kəsə bilməsin. Ona görə də güzgü ilə adətən qapı pusu-pusalı təzə söz eşitməyə çalışırdılar. Darıqma, hər şey yaxşı olacaq, yaxşı olacaq. Bayramınız mübarək, balacaq yasalar. Sizin de bayram. Sürpriz papağı niyə atırlar? Gəlin getirin papağı. Ümumiyyətlə, Novruzun bir çox adətləri var ki, bugün məişətimizdə işlətdiyimiz o adətlər, o ənənələr əslində qədimdən gəlib və bugün müəyyən qədər şəkil dəyişdirib, forma dəyişdirib. Torba atdı, qurşaq sallama, şal sallama və bugünkü papaq atdı şəkilinə gəlib çıxıb. İndi geniş yayılan papaq atma adəti var. Əslində, papaq müqəddəsdir, papağı heç yer atmaq olmaz. Torba atırdılar, torbaları bacalardan salladırdılar. İndi baca olmadığı üçün torbaları da sallanırlar. Rusların Rus dilənçilərinin adəti olan papağı çıxardıb. Təkcə Rusun yox, bütün Avropada dilənənlər papaqlarını çıxardırlar ki, yəni bura bir şey atır, yəni dilənirlər. Bu bizim bayramımıza böyük təhqirdir və Azərbaycanlı olmayanların bizim xalqımıza vurmaq istədiyi bir mənəvi zərbədir ki, çox təəssüf olsun ki, bu zərbəni qəbul eləmişik və illərlə davam edirik. Papaq atmaq qəti olmaz.
Şey, ne tədir bilmədi adamsan. Keçə. Keçə. O gün çərşənbələrdən birində Keçəri çağırdım tonqala yaxın. Dedim ki, Keçər, gəl dərdləşək. Qayıdıb mənə nə desə yaxşı olar. Dərdim var, dərdim var, danış tonqala. Dərdlər, qəmlər yansın, geçsin. Sənin başın niyə keçərdi? Bu bayram vaxtı dərdimi təzələmə. Keçər. Mənim peşəm sual verməkdir. Dərd təzələmək məqsədim yoxdur. Od, bilirsiniz ki, atəşpərəslikdə, zərdüşlükdə ən əsas atributlardan biridir və təmizlənmə prosesi kimi də qəbul olunub. Yəni, odla təmizlənmə, odla sağalma prosesi indi də var. Dağ basma, məsələn, çəhil dağ, çıldağ deyirlər. Bizim xalqımızın təbabətində indi də işlənilir. Dağlanma vasitəsilə bədənin müxtəlif mərkəzlərini oyatmaq man xəstəlikləri bədəndən təcrid edirlər. Kosa qədim Altay türklərinin inancına görə, bugün də onlar buna inanırlar və ümumiyyətlə qədim türklərinin inancına görə Kosağan, Kosaxan bunlar bu xanın, xaqanın ruhu deməli bu bayramın himayəçisidir və bu bayramda insanları qoruyur. Novruz bayramları şənliklərində bir neçə obraz var ki, o həmişə demək bu bayramlarda iştirak edir. Onlardan biri Kosadır, biri Keçəldir, üçüncüsü isə Keçidir. Əslində, bunlar yeni günün rəmzləridir. Budur, Keçəl hələ də tonqalın ətrafındadır. Görəsən, bitəcək onun Keçəl təpəsinə tük. Aha, yesən bu Keçəl təpəmə tük çıxacaq. Darıxma, hər şey yaxşı olacaq, yaxşı olacaq. Hər şey yaxşı olacaq. Yəqin anam hələ də bu günün sabahını fikirləşir. Balaca, nədir bizi bu qədər düşündürən? Nə bilim. Deyəsən, balaca kosalardır gəldi. Kimdir? Mənəm, qızım. Noruz babadır. Buyur, dədə, sən? Əbalan, mənəm. Gəlmişəm ki, müsahibin olam. Elə başlayaq, bayaq balaca qıza verdin sualdan. Sənin də, mənim də, hamımızın bir dərdi var. Qarabağ, o da əzəldən sənindir, mənimdir, bizimkilərindir. Dədə, bəs keçərin başına tük gələcək? Gələcək. Dədə, hardan bilirsən ki, gələcək? Oradan bilirəm ki, keçəl də, sən də bunu Allahdan diləmişsiniz. Dədə, mənə sehirbaz olar? Yox, mənim balam. Sən elə öz sənətindən bərk yapış. Bilirəm, sehirbaz olub, Qarabağ torpağını gəzmək istəyirsən. Sən, ay mənim gül balam,
O torpaqları jurnalist olub, qarış-qarış gəzəcəksən, gəzəcəksən, gəzəcəksən. Dədə, ay dədə. Getdi ki. Çalır sazım, gül.